1988-ci il Ağdam. Yerli əhali Ağdam rayon dram teatrının qarşısında dinç aksiyaya çıxır. Səbəb Azərbaycanlıların Ermənistandan kütləvi deportasiyası, Qarabağda yaşayan yerli Azərbaycan əhalisinə qarşı törədilən cinayətlər və Xocalı şəhərinin süni şəkildə blokadaya alınması cəhdləri olur. Ağdamlılar mərkəzi hökumətdən təcili tədbirlər görmək tələbi irəli sürür və hakimiyyətə 22 fevral səhər saat 9-a qədər vaxt verir. Əks təqdirdə özləri hərəkətə keçəcəklərini bildirirlər. Aksiyanın bu məkanda keçirilməsinin digər bir səbəbi isə ərazidə Ağdam rayon Xalq Deputatları Sovetinin İcraiyyə Komitəsinin yerləşməsi olur. Əziz tamaşaçılar, Qarabağ xronikasına baxırsınız. Sizinlə mən, Fərdin İsazadə. Hər vaxtınız xeyir olsun. Aksiya iştirakçıları ilə həmin dövrdə Daxili İşlər Naziri vəzifəsini tutan Aydın Məmmədov görüşür. Baxmayaraq ki, Kamran Bağırov başda olmaqla Mərkəzi Komitənin rəhbərliyi və büro üzvləri həmin an Qarabağda idilər. Ayın 15-dən rayon cəmatının yatmağına baxmayaraq, rayon rəhbərləri, Mərkəzi Komitənin nümayəndələri hamısı Ağdamdadır. Ancaq əhalinin tələblərinə diqqət yetirilmədiyi üçün nümayişə qatılanlar səhər saat 9:00-da Xankəndi istiqamətində yürüşə başlayırlar. Onlar əli silahsız olur. Buna rəğmən, Xankəndidə dislokasiya olunan 366-cı moto atıcı alay yürüşün qarşısına almaq üçün Ağdam Əsgəran yolunu kəsir. Bu hadisələri Komünist Partiyasının Ağdam rayon 1-ci katibi Sadıq Murtuzayev belə xatırlayır. Əsgərana 2 kilometr qalmış 366-cı alayın komandiri olan bir general gəldi. Dedi ki, qərar var, biz əhaliyə qarşı atəş aça bilərik. Buna baxmayaraq, Xankəndi istiqamətinə 100-150 nəfərdən ibarət bir qrup hərəkət etməyə müvəffəq olur. Onlar Qarqar çayını keçib, Əsgəran istiqamətində yola davam edirlər. Məhz həmin qrup, Əsgəranın evlərində mövqelənən erməni silahlıları tərəfindən atəşə tutulur. Nəticədə Əli Hacıyev və Bəxtiyar Quliyev şəhid olurlar. Daha 55 nəfər yaralanır. Erməni təbliğat maşını bu hadisəni mahircəsinə öz xeyrinə istifadə etməyə çalışır. Və edir də. Доказательством тому является нападение нескольких тысяч озверелых мусульман из района Агдама на поселок Аскеран и село Ханабад. Несмотря на достигнутый отпор со стороны армянского населения, разъяренные банды учинили погром армянского поселка. 1985-1991-ci illərdə SSRİ Dövlət Təhlükəsizlik Komitəsinin sədrinin birinci mavini işləmiş Filip Babkov özünün DTK və Hakimiyyət adlı əsərində həmin hadisələri bu cür təsvir edir. Kimin birinci başlaması, kimin necə davranması və kimin daha çox günahkar olması haqda mübahisə etmək olar. Azərbaycan yoxsa erməni tərəfinin. Amma fakt faktlığında qalır. İlk qurbanlar azərbaycanlılar olub. 1988-ci il fevralın 22-sində Əsgəran rayonunda 2 nəfər öldürülüb. Üzüm bağlarında işləyən bir kəndli və erməni atıcısına şübhəli görünən bir oğlan. Babkov qeyd edir ki, Azərbaycana həmin dövrdə rəhbərlik edən şəxslər, habelə Azərbaycan xalqı bu qətilləri ictimailəşdirməyərək insanların emosiyalarını cilovlamağa çalışıblar. O, Ağdamda hadisələrin cərəyan etdiyi ərazilərdə olduğunu və şəxsən Xuraman Abbasovanın narazı kütlənin yoluna kəlağayı atdığını gördüyünü də bildirir. Onları möhtəşəm qadının, sosialist əməyi qəhrəmanı Abbasovanın şücayətli addımı dayandırdı. O, kişilərə xitab edərək ağılla hərəkət etməyə çağırdı. Yerli adət-ənənəyə görə qadının yaylığı müqəddəsdir və onun üzərindən keçmək olmaz, deyə Babkov müəllifi olduğu kitabda yazır.
Bəli, Sovet generalının hədə qorxusundan çəkinməyən Azərbaycan kişiləri əsgərana doğru hərəkət edir və şəhid verir. Lakin Kəlağayının üzərindən addımlayıb keçə bilmir. Xuraman Abbasovanın bu addımına biz qiymət verə bilmərik. Qətiyyətlə onu deyə bilərik ki, əsgəran hadisələri Miyasun planının işə salınıb həyata keçirilməsinə hesablanan düşünülmüş bir təxribat idi. Əsgəran təxribatından bir qədər öncə, 1987-ci ilin sonundan etibarən Ermənistanda Azərbaycanlılara qarşı etnik təmizləmə prosesinə start verilir və ilk cinayətlər Qafanda qeydə alınır. Növbəti addım 1988-ci ilin fevral ayının 20-sində Xankəndidə icra edilir. Dağlıq Qarabağ Muxtar Vilayəti Xalq Deputatları Sovetinin 20-ci çağırış növbədən kənar sesiyasında vilayətin Azərbaycanın tərkibindən Ermənistana verilməsi haqqında Azərbaycan və Ermənistan Sovet Sosialistik Respublikalarının Ali Sovetləri qarşısında vəsatət qaldırmaq barədə qərar qəbul edirlər. Ağdamda dinc əhali məhz bu siyasətə etirazlarını bildirmək üçün mərkəzi meydana toplanır. Səhəri gün isə Xankəndinə yürüş cəhdi edir. Növbəti təxribatın ünvanı Sumqayıt şəhəri. Təxribat etnik erməni Eduard Qırqaryanın başçılığı altında həyata keçirilir. Qafan və Əsgəranda Azərbaycan qanı axıdan cinayətkarların hədəfi bu dəfə Sumqayıtda yaşayan etnik ermənilər olur. Bu addım ermənilərlə azərbaycanlıların birgə yaşayışının mümkün olmadığını əsaslandırmaq üçün atılır. Lakin bütün bunlar atılan ilk addım idi və Qarabağın qoparılması üçün kifayət etmirdi. Baş verən proseslərin təhlili onu göstərir ki, Qarabağdakı erməni fəaliyyəti 1918-ci ildə Qərbi Azərbaycanda tətbiq edilən ssenari əsasında həyata keçirilib. Əvvəlcə etnik dözümsüzlük faktorunu ortaya atıb, geniş kütlə arasında nifrət oyadılır. Yaşayış məntəqələrinə hücumlar təşkil edilir və əhali qovulur. Növbəti mərhələdə isə məntəqələrin adı dəyişdirilir və güya qədim erməni yaşayış məskəni imiş kimi qələmə verilir. Eyni ssenari Xocalıdan da yan keçmədi. Xocalı Xankəndinin şimal-şərqində yerləşən yol infrastrukturuna, hava nəqliyyatına, bir sözlə bütün yük daşımalara nəzarət edən strateji əhəmiyyətli yaşayış məntəqəsi olub. Bura nəzarət edən həm Xankəndinə, həm də Əsgərana nəzarət edəcəkdir. Xocalının strateji əhəmiyyətini anlayan erməni silahlıları ara sıra SSRİ silahlı qüvvələrinin 366-cı moto atıcı alayı və 622 sayılı kimyəvi hücumdan müdafiə əlahiddə taborunun dəstəyi ilə Xocalıya hücumlar həyata keçirir. Və bu hücumların sonuncusu 25-26 fevral 1992-ci ilə təsadüf edir. Şəhərə hücum 4 istiqamətdən həyata keçirilib. Əməliyyatı hazırlayan və ona rəhbərlik edən hərbi cani Arkadi Ter Tadavisyan olub. Plana əsasən Xocalıya ilk zərbə Təzəbinə və Xankəndi istiqamətlərindən endirilməli idi. Xankəndidən irəlləyən silahlılara atəş dəstəyini isə SSRİ silahlı qüvvələrinin 366-cı moto atıcı alayı və 622 sayılı kimyəvi hücumdan müdafiə əlahiddə tabır verməli idi. 152 mm haubitsadan Xocalıya 3 artilleriya zərbəsi əməliyyatın başlanmasına siqnal olmalı idi. Amma topdan qeyri-müəyyən texniki səbəblərə görə atəş açmaq mümkün olmur. Əməliyyatın başlanmasına ikinci siqnal isə əraziyə Xankəndi istiqamətindən dəmir yolu ilə gətirilən selitra yüklü vaqonun partladılması idi. O da baş tutmur. Bu səbəbdən əməliyyat planlaşdırıldığı kimi başlamır və Xocalı əhalisinə qarşı hücuma Mehdibəylidə mövqeylənən cəlladlar keçir. Erməni mənbələrindən əldə etdiyimiz Xocalı əməliyyatının xəritəsinə diqqət edək. Erməni tərəfi
bu qətliyamı Xocalının azad edilməsi planı adlandırıb. Xəritədə qırmızı rənglə işarələnən xətlər erməni silahlılarının fəaliyyətini, göy işarələnmə isə Xocalını qorumağa çalışan özünü müdafiə dəstələrinin mövqeylərini bildirir. Gördüyümüz kimi, Mehdibəylidən hərəkət edən qrup şəhərin üç fərqli nöqtəsində yerləşib. Burada diqqət çəkən məqam Xocalı qəbristanlığında mövqeylənən qrupdur. Qeyd etmək lazımdır ki, həmin ərazidə el arasında Amon kimi tanınan xüsusi təyinatlı polis dəstəsinin dayaq məntəqəsi olub. Həmin ərazini ələ keçirməklə, erməni silahlıları Mehdibəyli, Xankəndi və Kətik istiqamətlərində təşkil edilən müdafiə xəttinin arxasına keçib. Bu gediş bütün istiqamətlər üzrə döyüşlərin aktiv fazasında müdafiə faktorunu sıfıra endirməklə yanaşı, taktiki geri çəkilmə imkanlarını da mümkünsüz edib. Təzəbinə və Xankəndidən hücum Xocalı əməliyyatının ikinci fazasında reallaşıb. Bu xətt üzrə əsas hədəf Xocalını əməliyyat taktiki qapana salmaq və hava limanını nəzarətə götürmək olub. Qeyd etmək lazımdır ki, hava limanının müdafiəsinə başçılıq edən milli qəhrəman Əlif Hacıyev olub. Onlar hücumun ilk saatlarından düşmənə şiddətli müqavimət göstəriblər. Bu hal Xocalılara şəhəri tərk etmək üçün az da olsa müəyyən vaxt qazandırıb. Qüvvələrin qeyri-bərabər sayı, habelə 366 və 622 sayılı hərbi hissələrin düşmənə canlı qüvvə və texniki dəstəyi, ələxsusda mərkəzdən köməyin gəlməməsi Əlif Hacıyevin qrupunu havalimanını tərk etmək məcburiyyəti ilə üzləşdirib. Geri çəkilərkən qrup aeroportun uçuşlara nəzarət qülləsini partladıb. Bu kadrlar Xocalı hadisələrindən öncə lentə alınıb. Mülki əhaliyə humanitar yardım adı ilə havalimanı vasitəsilə Qarabağdakı erməni silahlılarına silah-sursat tədarik edilirdi. Məhz bu cür fəaliyyətin qarşısını almaq məqsədi ilə Əlif Hacıyevin qrupu havalimanını tərk etmədən öncə qülləni partladıb. Əməliyyatın üçüncü fazası Kətik kəndi istiqamətində həyata keçirilib. Bu xətt üzrə hücuma keçən qruplar Ağdam Xankəndi yolunun Xocalıdan keçən hissəsini nəzarətə götürüb şəhərin mərkəzi ərazilərinə soxulublar. Bu planın müəllifi və icraçısı Arkadi Ter Tadevasyan ara sıra erməni mətbuatında törətdiyi cinayətlə lovğalanıb. Kadrlardan da göründüyü kimi Arkadi sözü gedən xəritənin qarşısında cinayətkar əməlləri haqqında danışır. Bu hücumlardan xilas olunmaq üçün yerli mülki əhali Xocalı şəhərindən çıxır və Badara çayının üstündən keçən bu körpünün altı ilə Badara çayının yatağı ilə üzü Qarqar çayı istiqamətində hərəkət edir və həmin çayı da keçib Kətik dağı istiqamətində yollarına davam edirlər. Lakin bu yol onları ölüm dəhlizinə aparıb çıxarır. Ölüm dəhlizinə daxil olan Xocalı sakinlərinin bir hissəsi bu dağlar üzərində üzü Ağdam istiqamətinə hərəkət edirdi və əldə etdiyimiz məlumatlara əsasən mülki əhaliyə açılan ilk atəşlər də elə bu ərazidə baş verib. Qeyd etmək lazımdır ki, erməni hücumundan canını qutarmağa çalışan Xocalı əhalisi şəhəri pərakəndə qruplar şəklində tərk edib. Onların bir hissəsi Qarqar çayının yatağı və Ağdam-Xankəndi qatar yolu ilə üzü Ağdam şəhəri istiqamətində piyada hərəkət edib. Digər bir qrup isə eyni istiqaməti Ağdam-Xankəndi Şuşallaçın qaz borusunu orientir tutaraq hərəkət edib. Üçüncü qrup yolunu Kətik kəndinin alt hissəsi ilə kəndə girmədən salıb. Onlar da üzü Ağdam şəhəri istiqamətində hərəkət edib. Dördüncü qrup, xilas yolunu Kətik meşəsindən keçməyi də görüb. Digər bir istiqamət isə qarşı tərəfdə gördüyümüz dağlardır. Bozdağ adlanan bu ərazi ilə də Xocalı sakinləri üzü Ağdam istiqamətinə hərəkət ediblər.
bu qrupda Xocalını bir qədər geç tərk edən insanlar olub. Fərqli marşrutun seçilməsinə səbəb erməni yaraqlıları və SSR-i silahlı qüvvələri bölmələrinin artıq Xocalıya girməsi olub. Onlar yeganə çıxış yolunu Bozdağ üzərindən aşıb Ağdam şəhərinə doğru getməyi də görüblər. Kəti kəndi Xocalının eyni adlı yüksəkliyində yerləşir. Mən hətta deyərdim ki, bura Xocalı rayonunun ən hündür nöqtəsidir. Bu ərazidən Ballıca, Mehdibəyli, Qayabaşı, Daşbulaq, Təzəbinə və Xocalının özünə qəşəng bir görüntü açılır. Bundan əlavə Ağdam istiqamətinə, Fərrux dağına və Azərbaycanın və ümumiyyətlə Qarabağımızın digər ərazilərini operativ nəzarət altında saxlamağa imkan verir. Hələ Xocalı hadisələrindən öncə bu kənddən Xocalı şəhəri mütəmadi olaraq artilleriya raket zərbələrinə tuş gəlirdi. Elə fevralın 25-26-sında Xocalıdan çıxan mülki əhali Xocalı şəhərinin girişindəki körpünün altından keçib Qarqar çayını keçdikdən sonra gördüyümüz bu kətik meşəsinə daxil olur. Şişqayanı aşdıqdan sonra və günlərlə bu meşədə yol axtarıblar. Elə həmin sakinlərə, Xocalı sakinlərinə ilk atəşi açan da Kətik kəndinin erməni sakinləri olub. Atəşə məruz qalan ilk qruplar 3 və 4-cü marşrutla hərəkət edən əhali olub. 3-cü qrupa atəş məhz kəndin özündən açılıb. Terrorçuların əlindən salamat çıxan insanlar Naxçıvanlı kəndi istiqamətində qaçıb. 4-cü qrup isə Kətikdən hücuma keçən erməni silahlıları ilə üz-üzə gəlib və qana susayan terrorçular tərəfindən atəşə tutulub. Qarqar çayının yatağı və Ağdam-Xan kəndi qatar yolu ilə hərəkət edənlər isə Əsgəran körpüsü ətrafında hücumlara məruz qalıb. Erməni tərəfi iddia edir ki, Xocalını tərk edən mülkü əhaliyə yaşıl koridor Qarqar çayının yatağı ilə. Gördüyünüz bu Ağdam-Xan kəndi dəmir yolunun yanı ilə verilib. Amma bu ağ yalandır. Çünki cəsədləri toplamağa gələn şəxslər bildirir ki, Əsgəranın tam mərkəzində, elə bu körpünün üzərindən başlayaraq mərkəzi yola qədər 21 Azərbaycanlı Xocalı sakininin cəsədi aşkarlanıb. Onların üzərində olmazın işgəncə izləri olub. Bəzilərinin gözləri çıxarılıb, bəziləri yandırılıb, bəziləri isə başsız cəsəd qismində aşkar edilib və götürülüb. Əsgəran körpüsündə canlı salamat qutaranlar qatar yolundan və qəsəbədən uzaqlaşmaq üçün boşluq ərazilərin dərinliyinə üst tutub. Qarqar çayının sağ sahilinə. Məqsəd atəş altından çıxıb Qaraqaya istiqamətinə. Oradan isə Ağdama hərəkəti davam etdirmək olub. Növbəti terror əməlləri Əsgəran-Naxçıvanlı yolu üzərində törədilib. Ağdam-Xan kəndi Şuşa-Laçın qaz borusu ilə hərəkət edən qrup bu marşrut üzərində mövqeylənən 5-ci postun qarşısında hücumlara məruz qalıb. Bu hücumlardan canlarını salamat qutaran insanlar 3 istiqamətdə dağılıb. Qarqar çayının yaxınlığına, Şəlli dağı istiqamətinə və Naxçıvanlı kəndinin əkin ərazilərinə. Əfsuslar olsun ki, bu xilas da müvəqqəti olub. Qarqar çayının yaxınlığına qaçanlar və Əsgəran körpüsündə canlarını qutaranlar Qaraqaya istiqamətinə hərəkət etdikdə 5-ci postun yaraqlıları tərəfindən təqib edilib. 5-ci postun terrorçularına atəş dəstəyi isə Əsgəranın yaxınlığında yerləşən ermənilərin 4-cü postundan gəlib. Bu iki qrup qüvvələrini birləşdirərək Xocalının mülki əhalisinə şans verməyib. Şansın sıfıra bərabər olmasının digər bir səbəbi isə Qaraqayada erməni yaraqlılarının mövqeylənməsi olub. 4 və 5-ci postların terrorçularından can qurtarmağa çalışan Xocalı əhalisinin bir hissəsi Qaraqayadan daha bir hücuma məruz qalıb. Yalnız 26 fevral səhər saatlarında Ağdamın özünü müdafiə batalyonlarının həyata keçirdiyi əməliyyat nəticəsində Qaraqaya erməni silahlılarından təmizlənib. Bu əməliyyat Xocalı əhalisinin cüzi bir hissəsini xilas etmək üçün şans yaradıb.
Şelli marşrutu ilə qaçan əhalinin də şansları sıfıra bərabər olub. Onların da əksəriyyəti 5-ci postun terrorçuları tərəfindən təqib edilərək qətlə yetirilib. Erməni cəlladları qətlə yetirdikləri insanların kimliyinə fərq qoymayıb. Uşaq, qadın, qoca, hər bir kəs potensial hədəf olub. Naxçıvanlı istiqamətində hərəkətin səbəblərindən biri əhali arasında bu kəndin azad edildiyi haqda məlumatların yayılması olub. Amma bu yanlış məlumat idi və bu dezinformasiya Xocalı əhalisinə həyatı bahasına başa gəldi. Onlardan bəziləri qətlə yetirildi. Böyük bir hissə isə girov götürülərək fermalarda qeyri-insani şəraitdə saxlanıldı. İşgəncələrə məruz qaldı. Xocalının Kəti və Badara kəndləri. Xocavəndin isə Harov kəndi 1-ci Qarabağ müharibəsində Azərbaycanlı əhaliyə qarşı xüsusi amansızlıqla seçiliblər. Düzdür, Xocalıya hücumda Xocalı rayonunun digər erməni kəndləri də iştirak edib və qırağdan gələn separatçı və silahlı dəstələr. Lakin Kəti, Harov və Badara bu işdə xüsusi amansızlıqla, bir daha təkrar eləyək, seçilib. Biz daim özümüzə sual verirdik. Azərbaycanlılarla birgə yaşayan bu insanlar necə əllərinə silah alıb yerli əhaliyə qarşı, yerli Azərbaycan əhalisinə qarşı bu qətliyamları törədiblər. Harovda Malıbəyli qətliyamı, Badaranın yanında Meşəli qətliyamı və nəhayət 92-ci ilin 25-26 fevralında Xocalı qətliyamı. Sualımıza da cavabı elə Kətiyə gələndə tapdıq. Bu kənddən çıxan şəxslərdən biri ermənilərin miyasum ideologiyasının həm müəllifi olan Zori Balayan olub. Onun kitablarını oxuduqda azərbaycanlılara qarşı hansı nifrəti sərgilədiyini görürük. Xocalı əhalisinə qarşı nifrət bununla bitmir. Kətik meşəsindən keçən 4-cü marşrutda olan Xocalılılar bu yolda da bir neçə istiqamətdə hərəkət ediblər. Bəziləri yolunu Ağdamın Abdal Gülablı kəndinə. Digərləri isə meşədən qısa müddət ərzində çıxıb xilas olmaq üçün yaxınlıqda olan yaşayış məntəqələrinə. Naxçıvanlı, Pircamal, Aranzəmin kəndlərinə tərəf salıb. Kətik meşəsindən canlı salamat qutaran Xocalı sakinlərinin bir hissəsi yolunu Aranzəmin kəndi istiqamətində salır. Burada da onlar erməni silahlıları tərəfindən hücumlara məruz qalırlar. Onu da qeyd etmək lazımdır ki, 1-ci Qarabağ müharibəsində Aranzəmin kəndi strateji bir rol oynayırdı. Belə ki, kənd Ağdam Xocavənd avtomobil yoluna tam olaraq nəzarət edirdi. Ağdam şəhəri daxil olmaqla Ağdamın kəndləri də erməni silahlılarının bu istiqamətdən, bu yüksəklikdən nəzarəti altında qalırdı. Daha bir maraqlı məqam isə ondan ibarətdir ki, Azərbaycanın dahi şairi, yazıçısı və filosofu Nizami Gəncəvinin Xosrov və Şirin əsərində Aranzəmin kəndinin adı keçir. Abdal Gülablı marşrutu ilə hərəkət edən insanların bəziləri yolda istiqaməti dəyişib, üzü Dəhrəz kəndinə tərəf gedib. Burada onları səsləyib, biz Ağdamdan gəlmişik, bura gəlin, deyiblər. Xilas yaxınlıqdadır düşünüb, səsə tərəf gedən insanlara atəş açılıb. Sağ qalanlar girov götürülüb. Bəli, Xocalıları burada Ağdamlılar deyil, erməni yaraqlıları səsləyib. Naxçıvanlıda olduğu kimi, burada da fermalarda qeyri-insani şəraitdə saxlanılıblar, işgəncələrə məruz qalıblar. Pircamal və Aranzəmin kəndlərinə çatan qruplar isə, Bu iki kəndin silahlı əhalisi tərəfindən qətlə yetirilib. Dünya erməniliyi və onlara havadarlıq edən qüvvələr mütəmadi olaraq beynəlxalq tribunalarda Xocalı qətliamı ilə bağlı absurd fikirlər səsləndirirlər. Müxtəlif spekulyasiyalara əl atırlar. Bugün də bu istiqamətdə dəyişiklik yoxdur. Propaganda Eyni tezislər üzərində aparılır. Bu spekulyasiyalara yol açan amil isə Xocalı haqqında nümayiş etdirilən sürətlərdə əksər hallarda yalnız Şəlli istiqamətinin təqdim edilməsidir.
Azərbaycanlıların xəritələrdə təqdim etdiyimiz marşrutlardakı ərazilərdə qətliamı ilə bağlı detallı məlumatların olmamasıdır. Əslində, bu marşrutlar üzərində törədilən cinayətlərlə bağlı kifayət qədər məlumat var. Çatışmayan detal onlar haqda susqunluğumuzdur. Qarabağ xronikasının analitik qrupu bu sükutu pozaraq xüsusilə vurğulayır ki, Xocalı qətliamının coğrafiyası yalnız Şəlli istiqamətini əhatə etmir. Qətliam 80 kvadrat kilometr ərazidə törədilib. Bunun üzərinə əməliyyat ərazisini gəldikdə bu rəqəm 245 kvadrat kilometrə qədər artır. Qeyd etmək lazımdır ki, Xocalının blokada vəziyyətdə olması və mütəmadi intensiv atəşə məruz qalması haqda mərkəzi hökumətə dəfələrlə operativ məlumatlar çatdırılıb. Bu vəziyyəti köklü şəkildə dəyişmək üçün, xüsusən də Xocalını blokadadan çıxarmaq, Əsgəran və ətraf yaşayış məntəqələrini erməni silahlılarından təmizləyib nəzarətə götürmək, habelə həmin ərazilərdə müdafiəni təşkil etmək məqsədi ilə bir neçə dəfə döyüş planı da işlənilib. Lakin, həmin planların heç biri nəticə etibarilə həyata keçirilməyib. İlk əməliyyat 6 fevral 1992-ci ilə təsadüf edib. Azərbaycan qoşunları Əsgəran istiqamətində Pirlər və Fərrux kəndlərini azad edərək Xanabada kimi irəlləyib. Qeyd etmək lazımdır ki, bu əməliyyata Rusiya qoşunları Azərbaycan tərəfdən atəş dəstəyi verməli idi. Bu ssenarinin əleyhinə Azərbaycan Müdafiə Nazirliyinin xüsusi nümayəndəsi Fəhmin Hacıyev olub. O, ruslara ehtiyac yoxdur, Xocalını özümüz azad edəcəyik deyib. Nəticə etibarilə Rusiya qoşunları Azərbaycana atəş dəstəyi verməkdən imtina edib və əks hücuma keçən erməni silahlıları Azərbaycan ordusunu geri ataraq Əsgəranı atəş altından çıxarıb. İkinci əməliyyat fevral ayının ortalarında keçirilməli idi. Plan Xocalı və Ağdamdan eyni anda Əsgəran istiqamətində hücumlar təşkil edib, dəhliz yaradılmasını nəzərdə tuturdu. Əməliyyatın uğurla həyata keçməsi tək Xocalını blokadadan çıxarmırdı. Bu addım həm də Ağdam-Əsgəran-Xocalı yoluna nəzarət demək idi. Lakin bu dəfə də Fəhmin Hacıyev bu plana qarşı çıxıb. O bildirib ki, Müdafiə Nazirinin müavini Dadaş Rzayev tərəfindən təqdim edilən hücum planına ehtiyac yoxdur və Xocalının azad edilməsi əməliyyatını öz üzərinə götürüb. Üçüncü və sonuncu əməliyyat planı. Milli qəhrəman Allahverdi Bağırovun dəstəsi Naxçıvanlı və Pircamalı erməni silahlılarından təmizləməli idi. Bu, Əsgəranın sol cinahını nəzarətə götürmək demək idi. Buna paralel olaraq, el arasında Ala Yaqub kimi tanınan Yaqub Rzayevin başçılıq etdiyi Qarabağ Şahinləri könüllü taboru, Xanabadda, daha sonra isə Aşağı Qılıcbağda düşmənə qarşı əməliyyatlar keçirib mövqeylənməli idi. Qarabağ Şahinlərinin bu əməliyyatı ilə Əsgəranın sağ cinahı nəzarətə götürüləcəkdi. Mərkəz istiqamət üzrə, yəni Ağdam-Əsgəran yolu ilə endiriləcək zərbə Xudu-Xuduyevin rəhbərlik etdiyi motadıcı tavora həvalə edilmişdi. Bu əməliyyatın da icrası səbəb göstərilmədən əvvəl uzadılır, sonra isə tamamilə dayandırılır. Proseslərin şahidi olan 1-ci Qarabağ müharibəsi döyüşçüləri qeyd edir ki, əməliyyat Fəhmin Hacıyevlə Baş Qərərgah rəisi Şahin Musayev arasında baş tutan telefon danışığından sonra dayandırılıb. Əməliyyata hazır olan bölmələrə isə heç bir səbəb açıqlanmayıb. Yeri gəlmişkən, Daşaltı, Xocalı, Şuşa, Laçın. Bütün bu əməliyyatların əngəllənməsi və planın düşmənə ötürülməsində məhz bu adamın adı çəkilir. Şahin Musayevin. Bir daha qeyd edək ki, o dövrdə baş verən pozucu fəaliyyətə baxmayaraq, Ağdamın özünü müdafiə və könüllü dəstələri öz təşəbbüsləri ilə Qaraqaya postuna hücum edib, Xocalı cəmaatı üçün yol açmağa müvəffəq olub. Həmin döyüşlərdə ermənilərin 5-ci postu istiqamətində milli qəhrəman Canpolad Rzayev tankında vurulur.
onun atası Ala Yaquba oğlunun şəhid olduğu xəbəri verildikdə, burada döyüşənlərin hamısı mənim oğlumdur. Aparın məscidə yusunlar. İmkan olsa dəfnə gələrəm deyir. Xülasə, dövlət və hakimiyyət anlamlarını bir-birindən ayıra bilməyən sabiq siyasətçilər Xocalı rayonunun strateji əhəmiyyətinə də düzgün qiymət verə bilmir. Nəticədə bu ərazilərdə möhkəmlənən erməni silahlıları Xocalı soyqırımını törədir. Salamat qalın.